Özbekistan Ali Məclisinin Qanunvericilik Palatasının sədri Nurdin Jon İsmailovun başçılıq etdiyi parlament nümayəndə heyəti ölkəmizə səfərə gəlib. Özbekistan parlament nümayəndə heyətini Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli və digər rəsmi şəxslər qarşılayıblar. Səfər çərçivəsində nümayəndə heyəti bir sıra görüşlər keçirəcək. İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının 3-cü ümumi konfransında iştirak edəcək.